Tarın tədrisinə dair metodiki göstərişlər. Tarın tədrisində alətin düzgün seçilməsi ən vacib məsələlərdən biridir. Şagird üçün alətin seçilməsi müəllimin iştirakı ilə olmalı və şagirdin fiziki imkanları nəzərə alınmalıdır. İlk dərsdə müəllim şagirdə alətin tarixindən, tarın imkanlarından, xüsusiyyətlərindən, quruluşundan və eləcə də tanınmış ifaçılardan, onların repertuarlarından söhbət açmalıdır. İlk dərsdən başlayaraq müəllim şagirdin oturuşuna və alətin düzgün tutulmasına dair fikir verməlidir. Bunsuz alətin təmiz səslənməsinə və şagirdin texniki inkişafına nail olmaq mümkün deyildir. Hər bir ixtisas müəllimi şagirdə musiqiyə məhəbbət oyatmalı, onun musiqi imkanlarını inkişaf etdirmək üçün var qüvvəsini sərf etməlidir. Müəllim həmçinin